Bir kardeşimiz demiş ki, selamun aleyküm. Ebu Katade el Filistini'yi tekfir ediyor musunuz? Demiş. Evet. Şimdi Ebu Katade el Filistini, ben biliyorsunuz geçen sefer bana bir soru sorulmuştu. Sorulan sorunun içeriği de şuydu. İşte Makdisi'yi tekfir ediyor musunuz denmişti. Ben de bir cevap vermiştim. Demiştim ki ben Makdisi'yi eğer gerçekten onun Hamas'ı tekfir etmediğine dair fetvası netse, çünkü bu konuda farklı birkaç tane şey var, farklı birkaç tane fetvası var. Eğer gerçekten bu konudaki fetvası netse benim için isim önemli değil. Ben tağutları tekfir etmeyen herkesin kafir olduğuna itikad ediyorum. Yani kim olursa olsun bu fark etmez. Ebu Katade el-Filistini için de aynısı geçerli. Mesela Ahmet Yasini ve benzeri demokrasiyi öven, halk demokrasi isterse gerekirse demokrasiyle hükmederiz diyen insanları aşırı bir övgüsü var. Hatta ona dair yazmış olduğu bir övgü içerikli bir, artık kaside mi dersiniz, mersiye diyorlar, mersiye mi dersiniz, yazmış olduğu bir şey var. Ha bu adam itikat olarak da, yani bu işin bir boyutu. Eğer bu gerçekten varsa ve bu adam bunu bildiği halde bunların Müslüman olduğuna itikad ediyorsa bu kafirdir. Hiçbir kerameti de yoktur bunun İslam'da. İkinci olaraktan bu adama gelince kardeşlerim, benim ilim adamları arasında görmüş olduğum en ikiyüzlü adamlardan bir tanesi budur. Yani Allah'ın kendisine ilim vermesine rağmen benim tanımış olduğum en ikiyüzlü adamlardan bir tanesi budur. Niye? Kendisine soruluyor. Bakın buraya çok dikkat edin kardeşlerim. Deniyor ki Elbani mürciye midir? Elbani mürciye midir? Soruya dikkat edin. Elbani kimdir? Elbani, Selefi uyanışın ircaya kaymasının, tağutlara kulluk etmesinin birinci müsebbibidir. Elbani kimdir derseniz, biliyorsunuz Selefilik bir uyanış olaraktan, Arap dünyasında bir uyanış olarak başladı. İşte insanları kitaba ve sünnete davet etmek adına. Ama Selefiliğin bir kırılma noktası var. O kırılma noktası nedir? Selefilerin Allah'ın indirdiğiyle hükmetmeyen tağutların Müslüman olduğuna itikad edip onlara veliül emir demesi, ondan sonra gariban halkla uğraşıp gariban halkın bidatlerine saldırmaları. Yani saldıracaksan bu bidatlere yol veren tağutlara saldır. Gariban halktan ne istiyorsun? Peki bunun birinci müsebbibi kimdir? Bu konuda kitaplar yazan, bu konuda makaleler kaleme alan veya yaptığı konuşmaların yazıya döküldüğü ve Arap ülkelerinde bedava bir şekilde dağıtıldığı tekfir fitnesi diye Elbani'dir. Kendisine Elbani soruluyor. Elbani kimdir biliyor musunuz kardeşlerim? Elbani, Saddam Müslüman mıdır sorusuna Irak'ta bazı caddelere sahabe ismi veriyor. Bazı okullara sahabe ismi veriyor. Müslüman olmasa hiç böyle bir şey yapar mı diye Saddam'ın Müslüman olduğunu söyleyen bir adamdır. İhvan yok. Havaris bir istihbarisinden sonra. Abu Hanzala'nın hakkında deyilir ki mesela bu adam hatta Almanya kafir deyilir. Yani bir kardeş de kaydı diyor ki yani ben onu Havariz'e diyebilmeden çünkü Havariz zehennem köpeği demektir. Yani nerede deyipse deyip de yani ben onu Havariz diyebilmeden. Bu söz ne kadar doğrudur? Geçti. Mən o qardaşı tanımıram, amma o demirəm, aydın da. Qardaşı tanımıram, amma belə zənn edirəm ki, o qardaş da onun əqidəsindədir. Geçdiz ondan sonra. Yox, sadəcə o gizlədir. Çünki bu olub, daima belə olub. Yəni, ümumiyyətlə, bidət əhli, qardaşlar, əhl-i sünnənin çox olduğu, yayqın olduğu, güclü olduğu yerlərdə öz əqidələrini izhar etməkdən qorxublar. Özlərini gizlədiblər. Və əhl-i sünnə onları yəni də tanıyıblar, tapıblar. Ona görə Abdullah ibn Mübarək deyir ki, kim öz bidətini bizdən gizləsə, heç vaxt öz ətrafını bizdən gizlədə bilməyəcək. Aydındır. Ona görə Sufyan Əs-Savri, rahiməhullah Bəsrəyə gələndə bir adam barədə eşidir. İmam Əs-Savri, rahiməhullah, cəmaatdan soruşur ki, o hansı məzhəb üzərindədir, məzhəbi nədir? Deyirlər ki, məzhəbi sünnə üzərindədir. Yəni, sünnət əhlidir. İmam Əs-Savri susmur. İkinci sual verir. Deyir, kimlər nə oturub durur? Deyirlər ki, qədərlər nə? Deyir, deməli, elə o da onlardandır. Elə o da qədərdir. Sadəcə gizlədir, müvəqqəti də ortaya çıxacaq. Yəni, bu ola bilməz. Bir insan sünnət əhli olsun, amma qədərlər nə oturub dursun?
aydındır. Ona görə Abdurrahman Avzayə deyəndə ki, bir adam deyir ki, mən haq əhlinə də otururam, batil əhlinə də. Avzayə rəhməllah deyir ki, yəni o demək istəyir ki, haqla batil eynidir. O bunu demək istəyir. Yəni bunu yəni, iddia edir. Yəni iddiası nədir o adamın? Bu absurd şeydir. Ona görə bir adam əgər deyirsə ki, o adam mən ona xavar istəmirəm. Necə xavar istəmirəm? Yəni o məntiqlə, yəni demək ki, xavaric cəhənnəm köpəkləridir, necə ki, hədisdə gəlib və bəs Əli radiyallahu anhunun zamanında bilirdilər ki, bunlar harurlərdilər, bunlar Peyğəmbərin elə vəsf elədiyi, o hədislərdə vəsf elədiyi xavaricdilər. Buna etiqad edirdilər və bunu dilə gətirirdilər. Yəni, problem idi? Yox. Bu adı da onlara verən Allah Rasuludur. Bu vəsfi də onlara verən Allah Rasuludur. Və salam. Və buna tabi olmaq, sünnəyə tabi olmaqdır. Və o adamın, bu Hanzalanın, o birinci cahildir. O adam mürəkkəb cahildir. Yəni, buna əmin olun. Yəni, elmdən azacıq payı olan bu kəlməyə şəkk eləməz. Elmdən azacıq payı olan adam bu sözə azacıq şəkk eləməz. Biri var, bəsit cahil, cəhalətin növləri var. Biri var, mürəkkəb cahil. Bu adam mürəkkəb cəhalət içərisindədir. Aydındır. Sadəcə olaraq pafos çıxışlar, o güllü bəzəyli sözlər. Həm də bir şey bilin. Bir şey bilin. Nə fikir çıxırsa çıxsın, ən axmaq fikir, məntiqə, sağlam məntiqə, səlim fitrətə, zid, ən axmaq fikir çıxsın. Əgər o fikrin içində hakimiyyətə qarşı narazıçılıq və s. varsa, ətrafına adam toplayacaq. Ona görə bu daima bidət əhlinin əsas o nöqtələrindən olub. Yəni, bundan tutunublar. Niyə? Çünki adətən rəhbərlər tarix boyunca, yəni, cəmaat onlardan razı olmur. Yəni, cəmaat daima narazı olur. Bu narazıçılıqdan bidət əhli həmişə istifadə edir. Ona görə bunu özləri üçün əsas edirlər dəvətdə. Bu da həmçinin. O cür çıxıb danışmağa nə var? Çıxdan göy tənqid edir, söyür, o, bu. Pafoslu çıxışlar, güllü bəzəyli. Adam da mürəkkəb cəhalətin içərisindədir. Yəni, elmdən azacıq payı olan bu kəlməyə şəkk eləməz. Aydındır. Və qaldı ki, onun xavaric olmağı. Əslində, məsələn, elə birisi barədə demək ki, xavaric, bu şəxsən mənə görə xavaricilərə təhqirdir. Yəni, Peyğəmbər sallallahu aleyhi və səlləm vəsf elədiyi xavaricilərə təhqirdir. Yəni, bu onların yanında toz deyil. Aydındır. Yəni, təsəvvür elə, bu adam o gün dedi ki, indi biz deyirik ki, alimlər deyiblər ki, ixvanlar müasir xavarislərdilər. Bu adam ixvanlığa təkfir edir. Təsəvvürlə, bizdə istər Azərbaycanda, istər bu başqa ərəb ölkələrində və s. təkfirçilərin istinad elədikləri bəzi adamlar var da. Abu Muhammed Əl-Məqdisidir, Abu Qatadə Əl-Filistinidir. Yəni, təkfirçilərin əsasən istinad elədikləri adamlardır. Bu adam az qalı onları da təkfir edir. Yəni, sən vəziyyəti bir dənə göz qabağına gətir. Aydındır. Sən Şeyx Albani deyirsən. Şeyx Albani qoy kənara. Mən gör, kimləri misal gətirirəm? Təkfirçilərin istinad elədikləri adamları bu adam az qala təkfir edir. Məndə dəqiq məlumat yoxdur. Amma ən azından bidətçi görür. Yəni, belə deyək də, bunun sahib olduğu əqidə, o Allah bilir doğrusunu, amma mən belə düşünürəm ki, müasir dönəmdə, müasir zamanda xavariciliyin ən pik nöqtəsidir. O da nə? Özlərindən olmayan hər kəsi təkfir edirlər. Hətta təkfirçilər də. Özlərindən olmayan hər kəsi təkfir edirlər. Necə? Adi bir misal deyəcəm. Təsəvvürlə, məsələn, cahiliyyə üzr məsələsini götür. Tutaq ki, Əli cahilliyi üzr görür. Vəli cahilliyi üzr görmür. İndi Əli cahilliyi üzr görür deyənə Vəli onun barədə nə deyir? Deyir ki, xəta eləyib də, düzdürmü? Xəta eləyib. Yəni, onu təkfirləmir ki.
Yəni, söhbət şirk edəndən gedmir, ha. Əli də, Vəli də namaz qılandır, ibadət edəndir. İkisi də tohid əhlidir. Sadəcə olaraq onlardan birisi cahilliyi üzr görür, birisi görmür. Təsəvvür elə, təsəvvürlə. Bunlar, gör, hansı vəziyyətdədirlər. Nöqtəyə bax. O, hətta cahilliyi üzr görməyib. Amma görənləri ki, təkfir eləməyənlər təkfir edirlər buna görə. Yəni, təsəvvürlə, cahilliyi üzr görənlərin kitabı çoxdan bağlanıb. Hətta o kəslər ki, cahilliyi üzr görmürlər. Cahilliyi üzr görmürlər. Lakin, görənlər barədə təsəvvürlə gör, mövzu biz müzakirə eləmir ya. Pirə gedənlər, onların kitabı çoxdan bağlanıb. Onlardan müzakirə gedmir. Müzakirə gedir tohid əhlindən. Təsəvvür, tohid əhl təkfir edilir. Nə var, nə var? Tutaq ki, cahilliyindən şirk edəni təkfir etmədiyinə görə. Bu nə oldu? Kafir oldu. Müvahid, tohid əhli, ibadət əhli təkfir edildi. Və bunun yanında bir tayfa var ki, o cahilliyi ümumiyyətlə üzr görmür. Lakin üzr görənlər var, ha, onlar təkfirləmir. Bunlar bunları da təkfirləyirlər. Başa düşdü? Buna nə deyirlər? Bu firqənin adı və vəsfi özlərindən olmayan hər kəsin kafir olduğuna etiqad eləmək. Bizdə birisi var idi. Azərbaycanca danışan Şeyx Albani barədə danışmışdı. Vədavi. Nə bilmirəm. Hə. İçki içəndə kafir edir. Hə. Nəysə. Hə, təsəvvür bilmirəm. Təsəvvürlə qardaşlar bir onun əvvəl, indi yox, əvvəl bir Şeyx Albani barədə bir danışığını göstərmişdilər. Deməli, Şeyx Albani rahimahullah barədə, yəni ki, üzr gətirir ki, yəni Şeyx Albani bilmirəm. Şeyx Albani cahilliyi üzr görürdü və bu məsələdə xəta eləyib. Cahilliyi üzr görür, bu məsələdə xəta eləyib. İndi həmin bu sözü deyən adam indi bayaqki dediyim etiqaddadır. Yəni kim ki cahilliyi üzr görürsə, bunlar təkfir edirlər. Aydındır. Yəni təkfir etməyənin müsəlman olduğuna etiqad etmirlər. İndi özü bu etiqaddadır. İndi bunun özünə sual verirlər ki, deyirlər ki, sən neçə ildir ibadətdəsən? Mən bir qardaş danışıb, mənə önəmli deyil bu necə sual verib, yazışıb, zad. Yəni, mən məsələ məğzin deyirəm, olan, əsas bizə lazım olan şey deyirəm. Bir qardaş buna deyib ki, sən neçə ildir müsəlmansan? Deyib ki, nə bilim, də, ərkənli yaşından deyib, 15 yaşından deyib, 20 yaşından bilmirəm, nəsə bir cavab verib. Deyib, yox, sən 6-7 aydır müsəlmansan. Necə? Deyirsən, indi nəyə etiqad edirsən? Sən etiqad edirsən ki, bir adam cahilliyi üzr görəni təkfir etmirsə o müsəlman deyil. Sən 6-7 ay bundan qabaq Şeyx Albani təkfir etmirdin. Deməli, müsəlman deyildin. Sən ümumiyyətlə, İslama girməmişdin. Çünki onlar, sən dəhşədə bax, cahilliyi üzr görəni təkfir etməyi dinin əsası ediblər. Yəni, İslama girmək. Təsəvvürlə, bu adam deməli, 6-7 ay bundan qabaq Şeyx Albani təkfir etmədiyinə görə müsəlman deyilmiş. İndi təkfir edir, 6-7 aydı İslama girib. İndi deməli, bu adam nəyini yer? Yox, müsibətə bax, müsibət, özündən müsibət gətirir. Deməli, bu adam indi dəstlər deyir də. İndi sual, necə bir adam 7 aydı İslama girib, cəmaata dəst deyir? Yəni, 7 aydı İslama girən adam cəmaata dini öyrədir. Fikir ver, necə zəlalət özü ilə zəlalət gətirir? Axı, sən 7 ayı müsəlmanısan. Necə 7 ayı müsəlmanı cəmaata dəst deyir, ölüm iddia edir? Çünki sən etiqad etməlisən ki, bundan qabaq ki, kafir olmuşsan, bəs bu öyrəndiklərin və s. Dəhşət. Dəhşət. Bu, xavariciliyi deyil, xavariciliyin kvadratıdır. Başa düşdün, qardaş. Həndə o, onlar tezdən, belə də deyirlər. Allah bilirində onlar nəyə etiqad edirlər, nə deyirlər, amma vəziyyət belədir, yəni. Vəziyyət belədir. Yəni, onlarda vəziyyət mənim demək istədim budur ki, cahilliyi üzr deyə, yox, bu məsələlərdir, onlar bu məsələləri belə edir, lord illəcə çoxdan keçiblər o şey.
O məsələlər onlar üçün şey maraqsız bir mövzulardır. Onlar artıq müzakirə edirlər ki, və də bidətçi də yox ha. Albani kafirdir ya yox. Avuz billah. Və kimsə də sonra qayıdıb deyə ki, mən buna xəbər istəmiyim. Yəni sən hara gedirsən? Necə ki Allah Subhanahu taala ayədədir. Eynə təfəbun. Hara gedirsiniz bu gedişlə? Hər zaman özünü müşrik görürlər. Bu məsələyə görə nəyiniz? Bu indi bizdə məsələ var. Bizə bu şəxslər lazım deyil. Sadəcə bizə məsələnin özü lazımdır ki, yəni insanlar bunların da biz əsas səbəb bir dənədir. Bir dənə səbəbdir. Yəni kimlər ki bu fikirlərə düşür və ya bu cür cahillərə allanırlar, bunun bir dənə səbəb var. O insanın öz əqidəsini bilməməyi yox. Hələ onlardan əlavə belə sosial səbəblər, ikisi çox səbəblər ola bilər. Belə, yəni elmi müstəvidə deyirəm. Ən əsas səbəb insanın öz əqidəsini bilməməsi. Və salam. Ona görə fikir versəz, o cür insanlar adətən danışanda deməzlər ki, məsələn, filan alim belə deyir, filan alim. Adətən danışanda görsən, məsələn, Quran, Allah Subhanahu taala belə deyir. Eyni ilə xavarizlərin vəsfidir. Ona görə İbn Abbas gəlib onlarla söhbət edəndə İbn Abbas elə onları bu nöqtədən vurdu. Yoxsa dəllə qalsa onlar dəlillə danışırdılar da. İbn Abbas nə deyirdilər? Ayənə cavab verirdilər. Nə deyirdi? Ayənə cavab verirdilər. Elə qurra idilər. Quran hafizləri idilər. Aydındır? Dəlillə danışırdılar. Şeyxülislam İbn Teymiyyə rəhməhullah deyir ki, elə bir firqə varmı ki, zəlalət əhlindən dəlillə danışmasın? İblis Allah Azza və Cəllə deyəndə ki, iki əlimlə yaratdığıma nə üçün səcdə etmədin? Dedi ki, mən ondan xeyirliyəm. Xalaqtani min nar və xalaqtahu min tin. Məni oddan, onun torpağından yaratmışsan. İblis dəlil gətirdi. İblis o məqamda subhanallah Allah Azza və Cəllənin əmrini eşidə-eşidə əməl etməyə zəlalətinə, batilinə dəlil gətirdi. Qiyas. Məni oddan yaratmışsan, Adəmi torpaqdan, od torpaqdan üstünsə mən ondan üstünəm. Niyə görə ona səcdə etməliyəm və s. və ilə axır. Elə bir bidət firqəsi yoxdur. Ki, dəlillə danışmasın. Elə İbn Abbasın onları vurduğu nöqtə bu idi. İbn Abbas görəndə ki, onlar yəni ayələrə istinad edirlər, müəyyən ayələrə onları dəlil kimi ortaya qoyurlar. İbn Abbas nə deyir? Deyir ki, mən o qövmin, o cəmaatın yanından gəlirəm ki, sahabələr, tabinlər. Sizin mənə dəlil gətirdiyiniz bu Quran onlara nazil olub. Yəni, bu Quranın, bu vəhyin şahidləri onlardır. Və onlardan birini sizin içimizdə görmürəm. Yəni, belə ağıllı çıxmışsınız. Yəni, sən gətirdiyin ayəni onlar niyə belə başa düşmədi? Yəni, sən gətirdiyin ayə buna dəlalət eləsəydi, o kişilər sizin yavuzda olardı da. Bizim önümüzdə olardı. Çünki o ayələr onlara nazil olub axı. Və o ayənin mənasını səndən yaxşı bilirlər. Çünki vəhyin şahidlərdilər. Və birini də içimizdə görmürəm. Yəni, İbn Abbasın vurduğu nöqtə bu idi. Ona görə bax bunlara, alim anlayışı yoxdur bunlarda. Məsələn, sual versən ki, bütün yəni, əsillər boyunca əhlüsünlə alimləri olub, bu din bizə belə gəlib çatıb, bu din belə gəlməyib ki, kitablardan nəql olunsun və ya 6-cı əsrdə və ya 10-cu əsrdə kimlərsə haransa qaçsınlar, 3-cü əsrə, 4-cü əsrə aid müəyyən şəhəri kitablar tapsınlar və o kitablar üzərində din qudusunlar ki, sən demə Muhammed sallallahu aleyhi ve sellemə gələn din bu imiş. 3 əsrdən sonra tapdıq. Belə şey olmuyor baxı. Din bizə nəsillərdən nəsillərə ötürülüb gəlib. Sahabələr bu dini Allah Rasulundan alıb, tabiinlər sahabələrdən, atbət tabiin onlardan, hər nəsildən nəslə, əsirdən əsrə belə ötürülüb və bu günə çatıb və belə də gedir. Yəni, bu əmanəti öz çiyinlərində daşıyan kişilər olub. Əhl-i sünnətin imamları, alimləri. Heç bir əsir əhl-i sünnə imamlarından xali olmayıb. Və bu dəlillərdə də sabitdir. Məsələn, Peyğəmbər sallallahu aleyhi ve sellemin deməsi ki, hər əsrin başında Allah azze və cəllə o dini dindarlar üçün dirçəldən mücəddid göndərməsi. Bu hələm o alimlərin hamısı yox, o alimlər içərisində biri və ya bir neçəsidir. Bu hər əsrin başında olur. Yəni, bu hər əsirdə olur. Yəni, elə bir əsir, elə bir il, elə bir an yoxdur ki, ümmət alimsiz olsun. Belə şey olar, yəni. İndi sual versən, yaxşı, bax sən ümmət. Bu ümmətin alimləri kimdir?
Yoxdur. Tanımır. Sən bu halınla o rafizlərdən, başqa bidətçilərdən daha zəlalətdəsən. Gedib ondan soruşanda ki, sən imamın, alimin bir nəfəsə 20-sin adını çəkəcək. Yəni, havada deyil, yəni tutunduğu yer var. Bunlar havada qalıblar. Birini axırıncı dəfə xatırlamıram. Harada sual verdi? O, bilmirəm, nəsə... Yox, ondan sonra, ondan sonra olub. Dəqiq biləm ki, ondan sonra. Bu təzəlicə, bu ili deyirəm. Öyle belə söhbət deyirəm yəni bunu danışdım. İndi deyirəm bax sən mən əhlüsün deyəm. Çox gözəl. Bax sənin imamın kimdir? Bax sən sahib olduğun bu dini kimdən almısan? Bu dindir qardaş, bu elm dindir. Sən bu dindir. Bu yəni sənin atovun, mənim atamın, babamın mirası deyil. Dünya mal deyil. Bu Allahın dinidir. Rasul sallallahu əleyhi və səlləm şəriətidir. Bu dini kimdən götürmüsən sən? Sən imamın kimdir ümumiyyətlə? Mənim dinən görüm. Sözlü əhl-i sünnətə nisbət edirsən. Ha, adım adı çəkə bilmir, qalıb belə. Deyirəm, axırda qayıtdı ki, türmələrdə var. Deyirəm, yaxşı, türmələrdə var. Kimdir də? Birinin adını çək, adını bilmir. Deyirəm, yaxşı, deyirəm, sənin misalın bilsən nəyə oxşadı? Deyirəm, eyni ilə rafislərin Mehdi əqidəsi. Yəni, onlara görə mövcud, bizə görə isə ma'dum, yəni vozduq. Lord dildə olmayan bir şey. Mehdi. Yəni, onlara görə mövcuddur. Bizə görə ma'dum, yoxdur. Amma sizə görə mövcuddur. Çox gözəl. Ondan bir əmir alırsan, çünki deyirsən ki, o imamdır, rəhbərdir. Yəni, sənə bir əmir, qadağan, bir fərman, bir hökum, zat, bir xeyir, nəsə bir şey var, heç nə yoxdur. Yəni, yoxluğu ilə varlığı eyni şeydir. Sizə görə mövcud olsun, bizə görə məlum olsun. Praktikaya indirəndə heç bir şey yoxdur. Yəni, səninlə mənim aramda Mehdiyə nisbətdə heç bir şey yoxdur. Yəni, onun imamlığından sənə nə fayda? Çünki sən başlanğıcdan bunlar birinci imamət əqidəsini qurmaq üçün birinci qayda qoyurlar. Sonra qoyduqları qaydanı pozurlar. Birinci qayda qoyurlar ki, dünya Allahın hüccəti olmadan qala bilməz. Yəni, yer üzərində daima Allahın hüccəti olmalıdır. Yer üzərində daima insanların işlərini idarə edən bir rəhbər olmalıdır. Biz deyirik, var da deyir, rəhbərlər, ölkələrin başçıları. Yox, ilahi rəhbər olmalıdır. Yaxşı, ona görə bu ideologiyanın üzərində, bu qayda üzərində bu ideologiyanı qururlar, imamət əqidəsi. Yaxşı, bu qaydanı qurdun. Mehdiyə gələndə qayda pozulur. Bəs Mehdi bizim işlərimizi necə idarə eləyir? Ondan bir əmir almırsan, bir fərman, heç bir şey. Yəni, onun varlığından sənə heç bir fayda yoxdur. Hansı ki, qayda kimi qoyurlar ki, imamın varlığında fayda var. Dünyəvi və uxravi, şəri bir məsləhə var. Peyğəmbərin nübüvvətindən sonra bu məsləhə itdi. Eyni ilə həmin əqidədir. Deyirəm, kimdir sən imamın? Bu dini kimdən götürmüsən? Alimin? Sən dindən danışırsan? Deyir, var. Kimdir? Bilmir. Türmələrdə kimdir? Tanımır. O türmədə olan tanımadığından sənə nə? Ki ondan sən heç nə öyrənmirsən. Qıldığın namazı da Şeyx Albanidən öyrənmirsən. Tutduğun orucu da İbn Hüseymindən öyrənmirsən. Verdiyin zəkatı əgər verirsənsə, İbn Bazdan öyrənmirsən. Yəni birbaşa yox, onların kitablarından. Bütün dini əhkamları əhlüsünlə imamlarından öyrəniblər. Və bununla paralel özləri üçün bir din qurublar. Və deyirlər ki, alimlər türmələrdədirlər. Kimdir? Xəbər yoxdur. Tanımadığın, adını bilmədiyin, lap tutaq ki, bildiyin, o alim ki deyirsən, ondan sənə bir fayda yox. Yəni, sən bu dini ondan öyrənməmsən. Qıldığın namazı Şeyx Albani kitabından öyrənib. Aydındır. Yəni, insanlar necə ziddiyat, təzad içərisindədirlər. Və elə bu zəlalətin apardığı, yəni zəlalət yolunun nəticəsi belə olur. Bəli. Şeyxülislam İbni Teymiyyə rahimahullahı təkfir edənlər var. Mənim yanında şəxsim aydındır. Məhz səbəblərdən birisi, yəni mənim şahidim olduğu cahiliyyə.